Mənim adım Asimandır. Mən Novka komandasına 2016-cı ildə satış təmsilçisi kimi qoşulmuşam və 2019-cu ildə mağaza menedjeri kimi təyin olmuşam. Mənə tez-tez verilən suallardan biri odur ki, işin sənin üçün nə deməkdir? Mənim üçün ilk öncə işim hər gün yeni nələr isə öyrənmək və yeni nələr isə kəşf etməkdir. Yeni insanlarla ünsiyyət qurmaq, onların tələb və istəklərini anlamaq və o tələb və istəklərə uyğun olaraq geyim və aksesuarlar təqdim etməkdir. Daha sonra təqdim etdiyimiz geyim və aksesuarların onların zövqünə oxşadığını görüb şad olmaqdır. Lakin bununla birlikdə öz potensialımı həyata keçirtmək və hər gün biraz daha irəliləməkdir. Əgər sən də öz karyeranı uğurla başlamaq istəyirsənsə, o zaman Novka komandasına qoşul.